Cəbhə ilə bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib, kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Bugün Cəbrayıl və Füzulidən 64 erməni cəsədi çıxarılıb. Erməni mediasına istinadən xəbər veririk ki, bu barədə qardaşını və qardaşı oğlunu tapmaq üçün axtarış tədbirlərinə qoşulan Arsen Qukasyan bildirib. 41 cəsəd Cəbrayıldan, 23-ü isə Füzulidən çıxarılıb. İndi hökumət binasındayam, işlər yekunlaşdırılır deyə o qeyd edib. Nikol Paşinyan hər saat mövcud olmayan gücünü itirir. Bunu Daşnak Sütun Partiyasının üzvü İşxan Saqatelyan deyib. O bildirib ki, başnazir ölkəni uçuruma aparmaqda və məhv etməkdə davam edir. Buna görə də onu istifaya aparmaq üçün mübarizəni davam etdirəcəklər. Şənbə günü 15:00-da Azadlıq meydanında böyük bir miting keçiriləcək. Xalqın itaətsizlik hərəkətləri Nikol Paşinyan başnazir postunda qaldıqca davam edəcək. Sabah sirk binasının yaxınlığındakı meydandan başlayaraq yürüyüş təşkil edəcək. Sabah da mitingimiz olacaq. Şuşanın azad olunmasında müstəsna xidmət olan əfsanəvi komandirlərdən biri Tehran Məsumov cərrahiyyə əməliyyatı keçirib. Bu barədə hərbçimizin yaxınları bildirib. Məlumata görə 3 gün əvvəl əməliyyat edilən Məsumovun durumu yaxşıdır. Xatırladaq ki, dünən prezidentin sərəncamı ilə Tehran Məsumov Azərbaycan bayrağı ordeni ilə təltif olunub. Rusiya sülh məramları ilə bağlı məlum xərtə narahatlığı bitdi. Azərbaycan ordusunun nəzarət etdiyi hissəyə uzadılmış əyri burun xərtədən silindi. 44 günlük müharibə Azərbaycan cəmiyyətində elə bir həssaslıq yaradıb ki, indi də bir qarış torpaq, bir kənd uğrunda yenidən silaha sarılmağa hazırdır. Xocavənd rayonunun iki kəndi, Çaylaqdala, Köhnə Tağlar və o kəndlərə aparan yolların niyə bu qədər strateji əhəmiyyət olduğunu qısaca izah etməyə ehtiyac var. Məlumdur ki, Füzulidən Şuşaya yol çəkilişinə başlanıb. Belə görünür ki, yaxın 3 ildə Cəbrayıl yoluna çıxmaqla Laçın koridoruna keçib Şuşaya getmək mümkün olmayacaq. Bu səbəbdən çəkilişinə başlanan Şuşa yolu onun keçəcəyi marşrutun təhlükəsizliyi həyati əhəmiyyət kəsb edir. Xəritədə həmin əyri burunun reallaşması ermənilərin o ətrafda qalması olduqca təhlükəli proseslərin başlanğıcı, eləcə də sülh məramların Şuşa yolunu nəzarətə götürməsi demək olardı. Bunu Azərbaycan hakimiyyətinin tez bir zamanda Moskva ilə diplomatik yollarla həll etməsi təfərrüata varmadan Bakının aktivitetinə yazılmalıdır. Rusiya məsələsi həmişə həssas mövzu olub, indi isə sözün həqiqi mənasında Azərbaycanın döyünən ürəyində rusiyalı əli silahlı əskərlər var. Bu səbəbdən Rusiya sülh məramlı qoşunlarının hər bir addımı ciddi həssaslıqla izlənəcək və bu ən azı yaxın 5 ildə davam edəcək. Sühməramlı kontingentinin komandiri general leytenant Rüstəm Muradovun erməni hərbi əsirləri gətirərkən quldurbaşı araya Karutinyanla bir-birinə sarılması da narazılıq yaradıb. Biz ya bilərəkdən, ya da səmimi olaraq belə düşünürük ki, general Muradov bizim hərbçilərlə sıcaq görüşə, şəkil çəkdirə, süfrəmizi ürəklə otura bilər, amma erməniləri görəndə onlardan ya yan qaçmalı, ya da üz-gözünü turşutmalıdır. Bəlkə də məsələn onu qucaqlayan Arayikin arxasına bir hərbçi dürtməyi vurmalıdır. Yəni biz Rüstəm Muradovun Putinin təyin etdiyi Rusiya ordusunun generalı, peşəkar hərbçi olduğunu sanki unuduruq. Deyirik ki, haqlı olduğumuz bizim torpaqda. Hətta müsəlman olduğu üçün də yalnız bizim generallarla görüşməli, bizim hərbçilərin süfrələrinə dəvətini qəbul etməli, bəlkə də sağlamlığımıza tost deməlidir. Sovet vaxtı hərbi xidmətdə olan azərbaycanlıların komandirin qızı ilə sevgi macəraları haqqında danışıqları hekayələr dövrü laf çoxdan keçib. Nə Rusiya ordusu SSR ordusuna, nə Rus həmin Rusa bənzəyir. İndi Rusiya dünyanın super gücləri ilə kəllələşən, ordusunu hər an müharibəyə hazır vəziyyətə gətirməyə qadir olan ciddi gücə söykənən ölkədir. Arayik terrorçudur. Azərbaycan xalqının qanını töküb, amma Rusiya sühməramlarına onu Xankəndirə divara dirəyib güllələmək əmri verilməyib. Verilsəydi Arayik və onun ətrafını indi o dünyada etdikləri cinayətlərə görə tonqalda yanardı. Amma demirəm ki, onlara Arayik öpmək kimi göstərişdə var. Əlbəttə ki, belə bir göstərişdə yoxdur. Rusiya sülh məramları hansısa tərəfi tutarsa, bu missiya alınmayacaq, daim gərginliklər olacaq. Bu isə daha çox Qarabağa və regiona qalıcı sülhün gəlməsində hələ də maraqlı olmayan Ermənistanın istəyinə uyğundur. Bu səbəbdən bizi Rusiya sülh məramları ilə üz-üzə gətirməyə hələ çox çalışacaqlar. Rusiya sülh məramlarının missiyasından kənara çıxdığı haqda çoxlu xəbərlər var. Ermənilərə ev tikməkdə kömək edirlər. Həkimləri xəstələrinin yanına iynə vururlar. Psixoloq qrupları Ermənistandan qayıtmış qaçqınlara qorxma, qorxma deyib dəstək verirlər. Bugün isə Laçında konsert də veriblər. Ermənilər də rusların gözünə girmək üçün, özlərini şirin göstərmək üçün ənənəvi yaltaqlıq xislətlərinə qaz veriblər. Küçədə xidmət edən əsgərlərə şirniyyat, isti yemək gətirirlər. Bir foto isə diqqətimi xüsusi çəkdi. Erməni məktəbdə rusiyalı sülh məramlının ona verdiyi silahı elə onun özünə tuşlamışdı. Erməni millətinin əslində kimliyini göstərən simvolik şəkildir.
Bizim ona rahatlığımız da var ki, birden ermənilər rusları orada bişirib öz tərəflərinə çəkərlər, silahlanarlar, hətta ermənilər üçün yeni ərazilər geri alarlar və s. Narahatlıq anlaşılandır. Nə qədər ki sühməramlar o həssas bölgədədirlər, narahatlığımız keçməyəcək də. Qoy keçməsin də. Həmişə diqqət edək. Baş verən prosesləri təhlil edək. Təəssüf ki, bəzi siyasi kora zihinlərin erməni dəyirmanını hələ də su daşıyanların insanlarımıza əsassız narahatlıq yaratmaq cəhdləri var. Azərbaycan Prezidentinin rəhbərliyi altında ordumuz elə misilsiz uğur qazanıb ki, buna sülhməramlılar gəldi, qələbəmiz yarımçıq qaldı. Rusiya Qarabağda hərbi baza yaradacaq kimi iddialarla kölgə salmaq mümkün deyil. Prezident İlham Əliyev həm də elə bir uğurlu siyasi kombinasiyalar, strategiya hazırlayıb ki, buna heç bir kənar qüvvə poza bilməyəcək. Amma belə narahatlıqların, gərginliklərin, hətta təxribatların gələcəkdə də olması mümkündür. Biz bir məsələni unutmamalıyıq ki, Rusiyanın siyasi elitası, yəni ümumi götürsək Kreml ilə ölkənin güc strukturları generaliteti əsasında müəyyən məsələlərdə fikir ayrılığı ziddiyyətlər olur. Rusiyanın Müdafiə Nazirliyinə Prezident Putinə çox yaxın bir şəxsin, hətta onun varisi olacağı deyilən Sergey Şoygunun rəhbərliyi etməsi hələ o demək deyil ki, bu strukturda baş verənlərə bütün detallarına dək nəzarət etmək mümkündür. 150 milyonluq Rusiyanın Müdafiə Nazirliyi nəhəng bir strukturdur. Baş qərargah rəisi istisna olmaqla Şoygunun 11 muavini var. Maraqlananlar internet segmentindən baxa bilərlər. Qarabağdakı sühməramlı missiyasının tərkibində texnikadan tutmuş kommunikasiya, maliyyə, psixoloji yardım, həkim-sanitar mərkəzləri ən azı 4 nazir muavini tərəfindən kurasiya olunur. Yəni xəritədə edilən təxribata dərhal Rusiya prezidentinin və ya ordu rəhbərinin vicdanına yazmaq, hətta gördünüz biz deyirdik axı Rusiya kimi uzaq gedən nəticələr çıxarmaq mövzuya peşəkar yanaşma deyildi. Bəli, Rusiya ordusu bizim içərimizdədir, amma bunun Moskvanın regionda qələbəsi olub-olmadığını, maraqlarının müdafiəsinə necə xidmət edəcəyini hələ zaman göstərəcək. Unutmayaq ki, Rusiya cəmiyyəti Suriya bataqlığına görə hələ də Kremli ittiham edir. Rusiyanın əsgər anaları da övladlarının başqa ölkələrdə ölmələrinə, terrorçuların hədəfinə çevrilməsinə arzulamır. Bəli, Qarabağ Suriya deyil, amma ruslarla nəfəs-nəfəsə dayanan ermənilərin heç də hamısı onları səmimi olaraq qucaqlamaq istəmir. Əksinə, onları arxadan vurmaq üçün fürsət də gözləyir. Bir mənalı şəkildə bəyanatda göstərilən ərazilər tamamilə təmizlənib Azərbaycan ordusuna təhvil verilməyənə qədər bu əməliyyatlar dayandırılmayacaq. Bunu açıqlamasında hərbi ekspert Ədalət Verdiyev Şuşa İnzibati rayonunun Qala Dərəsi istiqamətində bir qrup erməni terrorçunun Azərbaycan ordusu tərəfindən əsir götürülməsindən danışarkən deyib. O bildirib ki, Zəngilan və Qubadlı istiqamətində də erməni terrorçu dəstələrinin olması gözlənilir. Ermənilərin Şuşanın Qala Dərəsi ərazisində əsir düşməsi isə normal proseslərdir. Bunu biz Zəngilan və Qubadlı istiqamətində də gözləyirik. Çünki orada atəşin dayandırılması anında bəzi kəndlərin Azərbaycan ordusu tərəfindən azad edilməsinə dair məlumatlar yox idi. Çünki atəş dayandırıldı deyə araz boyu bəzi kəndlər hələ də erməni işğalçılarının nəzarətində qaldı. İndi görünür ki, bu istiqamətdə həmin antiterror əməliyyatları davam etdiriləcək. Əgər həmin ərazilərdən erməni silahlıları çıxmazsa və yaxud da onların çıxarılmasını Rusiya sühməramları təmin etməzsə, ordumuz və Dövlət Təhlükəsizliyi Xidmətinin müvafiq orqanları, güc strukturları bu əməliyyatları gələcəkdə də davam etdirəcək. Ədalət Verdiyev qeyd edib ki, əsir götürülən erməni terrorçu silahları hamının hamıya prinsipi ilə dəyişdirilə bilməz. Hamının hamıya dəyişməsi, atəşin dayandırılması anına qədər əldə olunmuş razılıq idi. Bu razılıqda da göstərilirdi ki, erməni silahlı qüvvələri həmin əraziləri dərhal tərk etməlidir. Lakin onlar deyilən vaxtda əraziləri tərk etmədiyinə görə həmin razılaşmanın ilkin bəyanatının təsir altına düşmür. Görünür ki, bu barədə ayrıca bir qərar qəbul edilməlidir. Qeyd edək ki, Azərbaycan ordusunun 160 erməni silahlısını əsir götürməsi ilə bağlı məlumat yayılıb. Məlumatda bildirilir ki, Şuşa İnzibati rayonunun Qala Dərəsi istiqamətində bir qrup erməni terrorçu Azərbaycan ordusu tərəfindən tərk silah edilib. Ermənistanın başnaziri Nikol Paşinyan növbədən kənar parlament seçkilərinə hazırlaşır. Bu barədə Jehovort qəzeti məlumat yayıb. Qəzet yazır ki, artıq Ermənistan hakimiyyəti növbədən kənar parlament seçkilərinin zəruriliyini anlayaraq təcili seçki məcəlləsində dəyişiklikləri müzakirəyə çıxarıb. Məlumata görə Nikol Paşinyan dünən hakim mənim addımın fraksiyasının deputatları ilə görüşüb. Görüşdə əsas müzakirə mövzusu erkən seçkilər olub. Qəzet yazır ki, fraksiya daxilində gərgin atmosfer hökm sürür. Deputatlar hesab edir ki, cəmiyyətin mövcud hakimiyyəti inamı sarsılıb. Artıq Nikol Paşinyana və komandasına heç kim inanmır. Bunun üçün də təcili tədbirlər görülməlidir. Onların fikrincə, seçki məcəlləsində dəyişikliklərdən sonra erkən parlament seçkiləri keçirilməlidir. Deputatlar bunu siyasi böhrandan optimal çıxış yolu kimi hesab edirlər. Ermənistanda erkən parlament seçkilərinə gediləcəyi təqdirdə Nikol Paşinyanın namizədliyi irəli sürülməyə dəyər. Hələ Paşinyanın mənim addımın fraksiyasını deputatlar ilə görüşlərində vahid namizəd məsələsi müzakirə olunmuşdu.
Paşinyan vahid namizəd olacaq təqdirdə öz iddiasından geri çəkiləcəyini bildirmişdi. Əslində Paşinyanın komandası da erkən seçkiləri onsuz getməyə daha uyğun variant hesab edir. Çünki Paşinyanın liderliyi ilə seçkilərə qatılmaq indiki vəziyyətdə acı məğlubiyyətdir. Dekabrın 17-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 17-sində Bakı və Abşeron yarımadasının bəzi yerlərində arabir yağış yağacağı gözlənilir. Səhər zəif duman olacaq, mülayim şimal şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 6-8, gündüz 8-10 dərəcə isti olacaq. Dekabrın 17-sində Azərbaycanın rayonlarında arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 7-10 dərəcə isti, dağlarda gecə 2-6 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq.